Vətəndaşa müddətli hüquqi hərbi xidmətə çağırışdan möhlət verildiyinə dair araşın verilməsi xidməti ilə bağlı 3 saylı Bakı Asan Xidmət Mərkəzi istisna olmaqla istənilən Asan Xidmət Mərkəzinə müraciət oluna bilər. Yaşayış yeri üzrə qeydiyyat ünvanından asılı olmayaraq şəxsin özü şəxsiyyət vəsiqəsi ilə istənilən Asan Xidmət Mərkəzinə müraciət edə bilər. Müddətli hüquqi hərbi xidmətə çağırışdan möhlət verildiyinə dair arayış dərhal verilir. Arayışın verilməsi ödənişsiz olaraq həyata keçirilir. Şəxs özü müraciət edə bilmədiyi halda etibarnamə ilə səlahiyyətli nümayəndəsi, şəxsiyyət vəsiqəsi və etibarnamənin əsli ilə birgə müraciət edə bilər. Etibarnamə onlayn qaydada təsdiq olunubsa, onun surəti təqdim edilir, yaxud başqa ölkədən əldə olunubsa, etibarnamə müvafiq qaydada rəsmiləşdirilmiş olmalıdır, notariat qaydasında təsdiq və Azərbaycan dilinə tərcümə edilmiş şəkildə təqdim olunmalıdır.